Orqanizm böyümə, inkişaf, hərəkət kimi həyati fəaliyyətləri davam etdirə bilməsi üçün kənardan bəzi maddələr almaq məcburiyyətindədir. Alınan bu maddələrin və enerjinin düzgün şəkildə çalışaraq orqanlara, qana, hüceyrələrə paylanması maddələr mübadiləsi çalışması ilə olur. Bədənin sağlamlığı da maddələr mübadiləsinin sürətindən asılıdır. Yaş artdıqca bu proses yavaşlayır. Nəticədə artıq çəki və bəzi xəstəliklər yaranmağa başlayır. Bəs maddələr mübadiləsi niyə zəifləyir? Maddələr mübadiləsi günümüzdə daha çox pozula biləcək və yaxud da azala biləcək və yaxud da yüksələ biləcək səbəblərdən asılıdır. Metabolizmi azaldacaq sistemdə isə bu zaman fərqli olacaq. Daha çox piyilənmə baş verə bilər, əksinə qəbizlik baş verə bilər, hətta səsə belə təsir göstərə bilir, davamlı xroniki yorğun ola bilər. Metabolizmi ləng edə bilən bir insanlarda günlük qidaların nə qədər qəbul edilməsindən asılı olmayaraq, orqanizmdə enerji hasilatının daha az olması və bu tələbata uyğun olaraq orqanizmin digər üzvlərinin funksiyasının zəifləməsinə gətirə bilər. Terapevt bildirir ki, son illər insanlarda maddələr mübadiləsinin pozulmasına təsir edən amillərdən biri də COVID-19 virusu, su çiçəyi, qızılça kimi xəstəliklərdir. Bəs onu necə bərpa etmək və sürətləndirmək olar? Açıq havada aktiv həyat tərzində olmaq, normal yuxu rejiminə əməl etmək və qida rasionuna ciddi, yəni səmərəli qidalanmaya əməl etmək bu metabolizmanın normal işlənməsinə kömək edir. Metabolizmi normallaşdırmaq üçün günlük su ehtiyatımızı çəkimizə uyğun hesablayıb istifadə etməliyik. Biz günümüzdə nələrdən istifadə edək ki, metabolizmimiz daha yaxşı getsin? Maddələr mübadiləsini yaxşılaşdıracaq ən yaxşı bitkilərdən. Zəncəfil kökünü misal göstərə bilərəm, rozmarin bitkisi. Yatmadan öncə lavanda bitkisinin dəmləməsindən və ya lavanda bitkisinin yağının götürüb gizgah nahiyələrinə saat təqribi istiqamətində masaj etdirmək. Maddələr mübadiləsinin zəifləməsi D vitamininin çatışmazlığından da asılı ola bilir. Günəş şüaları ilə yanaşı yumurtanın sarısı, qızıl balıq və süd məhsulları D vitamini ilə zəngindir. Maddələr mübadiləsinin pozulması piylənmənin başlıca səbəbidir. Banan, qosfındıq, badam və paxlalı bitkilərin qəbul edilməsi məqsədə uyğundur.